xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 13 şəhər və rayon üzrə 190 manat bir dəfəlik ödəmələrin verilməsi barədə Prezident İlham Əliyevin tapşırığı qısa müddətdə icra olunacaq və yaxın günlərdə bu ödənişlərin verilməsi təmin ediləcək. Milli Astrendə istinadən xəbər verir ki, buna Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bugün keçirdiyi mətbuat konferansında bildirib. Sahil Babayev bildirib ki, proqram Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərləri və Abşeron, Bərdə, Göranboy, Göygöl, Xaçman, Salyan rayonları üzrə işsiz və xüsusi karantin rejimində işini itirən, qeyri-formal işləyən, az təminatlı şəxslərdən ibarət 278 min nəfərə əhatə edəcək. Bu ödəmələr üçün 53 milyon manat sərf ediləcək. Bununla da COVID-19 dövründə yalnız bir dəstək istiqaməti, bir dəfəlik ödəmə proqramı üzrə yönəldilmiş vəsaitin ümumi həcmi 333 milyon manata çatacaq.